Ecazkar bir bağ evi təqdim edirəm sizə. Hörmətli izləyicilər, romantik notlarla təqdimata başlayıram. Bu bağ evini aldığınız zaman artıq sizin həyat yoldaşlarınız deyinməyəcək. Çünki Balini sizə gətirmişəm. Bəli, bura Bali bağ evidir. Hörmətli, dəyərli izləyicilərim, 4 sot torpağın içərisində görün sizə nə təqdim edirəm. 100% ki belə bir hovuz görməmisiniz və bu hovuz kənarı insanın birbaşa ruhuna hitab eləyir. Burada gördüyünüz bambuların hər biri Kitaydan, Çindən xüsusi sifarişlə gəlir və burada siz yerli bir dənə olsun ki, koloritlərdən görə bilməzsiniz. 4 otaqdır, amma birinci həyətini istəyirəm doya-doya sizə təqdim eləyim ki, sonra keçərik gözəlliyin içərisinə. Qiymət də münasibdir. Sona qədər izləyin, qiyməti mən sizə söyləyəcəm, şoka düşəcəksiniz. Gəlin başdan başlayaq, dəyərli izləyicilər. Burada gördüyünüz hər şey manqalı, umvalniki, relaks güşə, oturursan burada hovuzun kənarında. Bura yaşıl zonadır. Bir dənə çatışmayan burada bilirsiniz nədir? Ocağın başı. Çox da bahalı bir şey deyil. Lap bahalı da olsa almağa dəyərdir oranı. Bura o ocaq başı qoyursan, oy oy oy, bilirsiz nədir? Ocağın qırağında gitara zal, axşamlar, bir qədər şərab, deyirsən əvəz eləmirəm. Həmən söhbətdir də bu, dəyərli izləyicilər. Bali, Nev Bali adı belədir bizim bağ evimizin. Bax burada bunun görünüşüdür. İki maşınlıq qaraj hissəsidir. Maşın üçün yer. Hər tərəfdən fırlanmağa yer qoyublar. Zaborun üzərində olan örtüklərin çox gözəl bir rəngi var, dəyərli izləyicilər. Hamısı pambıqdır. İndi isə sizə ərazini deyim, biləsiniz. Bura Goradil qəsəbəsidir. Bura Novxanıdan gələn yolun kənarında, yoldan 50 metr məsafədə düz dənizin kənarında bu bağ evini sizə təqdim edirəm. Əziz izləyicilərim, kupçalı bir bağ evidir, yeni bir bağ evidir. Əsl almağın indi fürsətidir ki, sezonda mart, aprel, may ayında sahibləri bağ evlərini daha baha satacaqlar. İndi isə əsl fürsətdir. Mən sizə indi otaqları bir-bir təqdim eləmək istəyirəm. Ümumi 180 kvadratdır. Sənədi də veriblər kupçaya. Hardasa bir 15 iş günü ərzində evin kupçası çıxacaq. Torpağın isə kupçası ucu var, hazırdır. Bura zal otağıdır. Feyziyab olmaq üçün o qədər səbəb var bu evdə. Dəyərli izləyicilər, studiya zal bir yerdədir. Yer tam isti döşəmədir. Səs ötürməyən, yüksək izolyasiyalı, açılıb bağlanan sürtməli sistem, qapı sistemidir. Yataq otağına sizi təqdim eləyim. Yataq otağı, yəni bura master bedroom otağıdır, içində hamamı da var. Maraqlı bir konseptdir. Adam o videolarda görmüsünüz də Instagram şeylərdə, reelslərdə. Buradan dururlar oğlanla qız qaçırlar hovuza. Həmən o evdir də, dəyərli izləyicilər. Pulunuz varsa, çox da bahalı bir bağ deyil. Bu evi almağa dəyir. Mən bunu satmaq üçün demirəm. Tam səmimi fikirlərimi deyirəm. Gizli qapı, gizli plintus. Bura hamam otağıdır. Hər şey yüksək zövq. Söhbət ondan getmir ki, bu qızıldan tikiblər. Bura zövqlə tikilib, qeyri-adi materiallardan düşüncə, ideya. O da səbəbi odur ki, sahibi bura vətəndaşı deyil də, yəni burada Azərbaycanda yaşamır. Uzun illərdir yaşayır dünyanın okeanı o başında və dediyinə görə də bir 10 ildir məni izləyir. Oradan müraciət edib ki, Tural əfəndi, giyin ağ kostyumu, gəl bu bağ evi sənlik. Mən də o səbəbdən buradayam və sizə bu gözəlliyi təqdim eləmək istəyirəm. Bura bunun mətbəxidir. Bura gizli bir otaqdır, kombi otağı. Yenə də burada çıxışı gördünüz. Burada növbəti bir yataq otağıdır. Ventilyatorun da vurmağı, yelpənəyin vurmağı adama xüsusi ləzzət eləyir. Buradan birbaşa hovuza baxırsan. Siz bir dənə kadra baxın, yaxın gəl operator. Zəhmət olmasa bir dənə buranı görsət. Bir dənə düşün ki, burada sənin xanımın hovuza dincəlir və sən buradan baxırsan. Ya bunu heç nə əvəz eləmir də yəqin ki. İndi növbəti ümumi hamam otağını sizə göstərim. Koridorda olan. Keçirik növbəti yataq otağına. Bəli. Füsunkar bir yataq, zövqlü bir yataq, maraqlı bir yataq otağı. Əsl bağdayam, bağ evindəyəm deyəndə ağla gələn yeni müasir bağ evidir dəyərli izləyicilər. Da o qabaritlilərdən deyil də, belə adama xoş gəlir, rahat. Hər zaman burada gəlib dincəlmək istəyəcəksən. Qiyməti postda qeyd eləmişəm. Yəni görmüsüz artıq. Eksklüziv bu bağ evini yalnız və yalnızca Tural Əfəndidə əldə edə bilərsiniz. Bu bir reklam deyil, həqiqətdir. Nömrəmlə əlaqə saxlayın. Qulluğunuzdayam. Sağ olun, var olun.